edirik. Salamlayırıq. Axşamınız xeyir olsun. Yeni mövsümdə mən Türkan Vəlizadə sizləri salamlayıram və əminəm ki, müğənni kimi məni çox sevirsiniz və inanıram ki, aparıcı kimi də çox sevəcəksiniz. İstəyirəm ki, gözəl bir mahnı ilə sizləri salamlayım. Bu arada axşam salamlayıram, sizi xoş gördük deyirəm və inanıram ki, zar qısqanmaz mənim aparıcılığımı və möhtəşəm olacaq. Sizcə mənim aparıcılığım bəyənəcəksiniz. Mənə gəl bəyənəcəksiniz. Mahnımı ifa edib ondan sonra danışarıq. Dəyərli tamaşaçılarımız, indi isə istəyirəm ki, hal-hazırda bura dəvət edeyim Zaur Kamalı. Buyursun, mənə gəl ki, mənə görəcək. Təşəkkür edirəm, minnətdaram gürlər üçün. Xanım aparıcıya gür gətirdik belə. Çox minnətdaram. Qısqanıb eləmirsəm. Yox, sən başla. İnşallah xeyr duanı da mən elə verilişdən öncə sənə dedim, söylədim. Xeyirli olsun, uğurlu olsun. Çox sağ olun. Yeni mövsümdə mənə elə gəlir ki, Zar Kamalla birlikdə biz bu verilişi idarə eləyəcəyik. Yox, mən yoxam. Mən başqa layihədəyəm. Sən yoxsan. Tək aparacaqsan. Aa, sənin veriliş. Mənə elə gəlir. Öyrətmişəm artıq. Zar, bu veriliş sənsiz necə? Taktikanı bilirsən. Bəs bu veriliş sənsiz necə olar? Sual verəcəksən, cavab alacaqsan. Hə, o zaman mən sən gəlir köhnə verilişlərinə də baxam ki, oradan öyrənəm sən. Öyrənəm səndən gedişatları. Amma Zar, istəyirəm ki... Gözəl oldu, girişin gözəl oldu. Gəl, əyləş. Əyləşim. Hal-hazırda istəyirəm ki, sən hər zaman bizə verirsən o sualları. Və mən istəyirəm ki, indi sənin üçün suallar verəm. Amma çox xahiş edirəm, doğru cavab verəsən. Bizə sual verəndə deyirsən ki, bir dost kimi doğru cavab ver. Mənə deyirəm ki, doğru cavab versin, Zar. Sual verəcəksən, cavab alacaqsan. Sual verəcəyəm sənə, cavab alacaqam. Amma mən biləm ki, onsuda sən heçədən çəkinmirsən. Yəni, hər kəsindən də münasibətin müğənilərlə çox gözəldir. Axşamın xeyir. Artıq bu xanıma tabiəsən, məndən qutardın xanıma. Axşam mənə çoxdur, biz birlikdə çalışmışıq və bizim dəyərli sənət dostumuzdur. Deməli, Zaur ölkədə ən çox izləyicisi olan aparıcılardan biridir. Hal-hazırda da birisən. Və sənin özünün sevdiyin aparıcı kimdir? Yaman yerdə axtarmadın. Bu sualları özün axtarıb tapmışsan. Özüm yazmışam, amma redaktorlarla birlikdə. Xəzər televiziyasında Mətanət xanımı çox bəyənirəm. Biz də çox sevirik. Çox gözəl aparıcıdır, elə onu xəbərlərdən də ulaqlar. Özü də eyni biz devirdə gəlmişik radio televiziyaya. Gözəl aparıcıdır. O, sonra Nanə xanım ATV-də. Və sar və ilaxır. Bəsdir iki dənəsi. Mən deyirəm də, bax, bizi özü suallar verəndə bizi nə günlərə qoyur. İndi özü cavab verəm. Suala cavab verdim, iki nəfər verəm. Amma düzdür, iki aparıcının ikisi də çox seviləndir və biz də çox sevirik. Hər ikisini də xətini çox istəyirəm. Biz də çox sevirik. Mətanət xanımdan tanışılığım yoxdur amma. Nanə xanımın tanışılığım var. Aa, nə əcəb. Mətanət xanım, efirdə ümumiyyətlə görmüşəm, amma həyatda bir dəfə də olsun görməm. Çox gözəl insandım. Bəli. Salamlar çatırım. İnşallah ki, bir gün görərsən. İkinci sualım. Hansı müğənni qonağın olanda o verilişdə sən də tam fərqli olursan? Yəni, enerjili olursan, deyib gülürsən, əhvalın gözəl olur. İnşallah sabah Röyə olacaq bizdə qonaq. Röyə ilə olan Zaur Kamal tandemi super olur. Çünki o da səmimidir, gözəl bir veriliş alınır. Salamlayırıq buradan bizim dəyərli xalq artisti Röya xanımı. Mən də çox sevirəm və çox insanlar da deyir ki, mənə sənin o səmimiliyin, mənim mən. Deyir ki, bir az oxşuyursan ona. Çünki mən hər şeyin düzünü daşıdım. Son vaxtlar çox adamı oxşuyursan.
O gün də bir şəkilini attım özünə, deyirəm, bu xanıma da oxşadın. Hə, mən salamlayıram Xoşqədəm xanımı. Bəli, mən o şəkili paylaşmışam, Zaur. Xoşqədəm xanımı kimi, eyni, eyni, eyni. Şəkili paylaşmışam, inanırsınız ki, bütün komentar, bağlamamışam komentarlar. Bütün komentarların hər birində mənə yazdılar ki, Xoşqədəm xanıma oxşuyursunuz və biz elə bildik ki, Xoşqədəm xanımdır. Mən çox şadam ki... Bir də bayaq o sual dedin aparıcı, mən şu aləminə aid suala cavab verdim, aparıcıların adını çəkdim. Keçək növbəti suallarımıza. Aparıcı fəaliyyətində ən çətin anın hansı olub? Yəni, demirsən bu... Allah qəni-qəni rəhmət etsin. Qədir Rüstəmov efirdə oldu, radio efirində. Deməli, balaca otaqdır. Mən ona sual verirəm, cavab alıram. Bütün tərin içindəyəm. Bax, onunla hər adam, yəni hər bir kəs onunla bir yerdə aparıcılığı edə bilməz. Çox çətin idi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Hansı xanım aparıcı ilə birlikdə veriliş aparmaq istəyərsən? Mənim ümumiyyətlə bir şey demişəm ki, Dilarə xanım bizdə, Arvi televiziyasında Dilarə xanımdan bir yerdə veriliş məndə gözəl alınır. Yəni, tədbirlər, belə deyək də. Hansısa bir dövlət tədbirini. Bizəm, Çiçək bizim radioda, Burcu FM-də işləyəndə, ondan bir dəfə biz Sumqayət şəhərində bir konsert proqramı aparıq. Çox möhtəşəm olmuşdu. Çiçək xanım bir də Dilarə xanım. Efir vaxtı səni ən çox incidən, sözünə baxmayan müğənni kim olub? Oo, ən zülümü Xumar Qədim oladı. Amma çox sevirik ya. Sən də çox sevirsən o insanı. Onunla ümumiyyətlə verişlərmiş həmişə super alınıb. Amma belə ipə sapa yatan adam deyil. Hər şeyi bəyəndirmək mümkün deyil. Zahar belə olsun, zahar elə olsun. Bir də yeganə müğənnidir ki, o canlı efirlərə gəlmir. Həmişə efirə gələndə yazılır, sonra efirə gəlmir. Bax, onu bilmir. Tamaşaçılarımız da bilmirdi, bildilər. Hansı mərhum sənətçiləri xatırlayanda deyirsən ki, yaxşı ki, mən bunu o vaxtı verilişimə çəkmişəm. Nə yaxşı ki, onu verilişimə çəkmişəm? Ümumiyyətlə, radio efirində məni tanıdılar, dinləyicilər. Yəni, səsimdən bildilər ki, bu necə aparıcıdır, adı Zaurdur, belə ilə. Sonra efirə çıxdım. Ay Zaurla mən Azərbaycan televiziya məkanına bir səs-küy saldım. O brend idi, o veriliş. Məsələn, Tələt müəllimlə, Allah qəni-qəni rəhmət etsin, Axan müəllim, Qədir Rüstəmov, Yaşar Nuri, ən gözəl karifeyləri elə... Əslində, tarixə gedən bir veriliş olub bu. Qəndab Quliyeva, xalq artistimiz. Yəni, bu cürə verilişlərimiz oradan da həmişə xatırlanır. Zahar, bəs indi fikirləşirsən ki, yenidən o verilişi yaratmaq üçün Ayzar olacaq. Ayzar bu mövsümdə olacaq. Dəyərli tamaşaçılarımız, gözlüyün Ayzar da olacaq. Şənbə günü saat 19:00-da. İnşallah. Bizdə də çəkiləcək, amma... İnşallah, biraz evimdə təmin gedir. Biraz evimdə. Övladlarının da sənin yolunu davam etdirməni istəyirsən, yəni ki, istəyirsən ki, bu sənətdə olsun. Oğlum biraz həvəsi olmuşdu, həvəsini öldürdüm. Amma Zahar, mən sənin uşaqlarını görmüşəm, yəni heç belə efir üçün qaçan və yaxud da hər zaman kameradan kənarda olublar uşaqlar. O birisində biraz bədənində, canında dingidiləmə oldu, dedim, yox, lazım deyil. O biraz kilo oldu, ürəyim gedir onun üçün. Aha, Zahar Kemal necə biridir? Yaxşı dost, tələbkar müdür? Qayığı keş atan. Valla, təvəzzəkarlıqdan uzaq da olsa, mən bu sözü söyləyəcəyəm. Mən ümumiyyətlə, belə deyək də, pisə pis, yaxşıya yaxşıyam. Bir adamdakı nəsə bir balaca mənə qarşı nəsə bir hərəkət gördüm və yaxud da nəsə bir pisliyə etdim. Yəni, deməyim ki, dəvə kimi kirliyəm, amma ondan mən soyuram. Düzgünlüyü sevirəm. Və düzgünlüyü sevirəm. Nicat da bizim koordinatorumuz, o da bilir. Mən hər bir şeyi, dəqiqliyini sevirəm. Bu oldu, ağızdan çıxdı eləməlisən, və salam. Amma mən tamaşaçılarımıza demək istəyirəm ki, Zahar doğrudan çox yaxşı dostu, mən axı illərdə tanıyıram. Üzünə qarşı demirəm, ona görə üzünə baxmıram. Çox yaxşı dostu, eyni zamanda çox yaxşı ailə başçısıdır. Evladları üçün də əlindən nə gəlir, onu eləyir təhsillərini. Onu demək istəyirəm ki, Allah səni var eləsin. Çox sağ ol. Və hər zaman canın sağlam olsun. Qutarmadı suallar. Sonuncu sualımdır və bununla da bitir. Evdəki Zahar Kemal yoxsa studiyadakı Zahar Kemal? Həyatdakı Zahar Kemal. Həyatdakı. Təşəkkür edirəm Zahar. Sağ ol. Suallarım bundan ibarət. Amma aferin, qəşək suallar xoşuma gəldi. Bunu fikirləşərək eləmişik. Süper idi. Bunu fikirləşərək eləmişik ki, sən bizə hər zaman sual verdin, elə biz sənə verək. Qız, sənin işin aparıcılıq deyil. Oxumaqdır. Sənin işin oxumaqdır. İndi elə bir kəsi dəvət edəcəyəm ki, mən ona həmişə dəstək olmuşam, həmişə onun xətrini dünyaya qədər çox istəmişəm. Və hər dəfə keçən ildə o mövsümdə
onunla başladık mövsümü və çox uğurlu oldu. Ayağı düşərlidir. O vaxtlar onların evində çəkiliş edəndə mən rejissorumuza dedim ki, bu çox qabağa gedəcək. İndi ümumiyyətlə çox qabağa gedib. Tapa bilmirik Arxan bunu. Görəm. Tapa bilmirik bunu. Axtarıb tapa bilmirik. O da bilir hara getmək lazımdır, neynəmək lazımdır. Meyxanada o təkdir. O zirvədə bəlkə də hərdən darıxır, hərdən də bir də təklik adamı bir balaca... Sənət adamlarının hər birində o olur. Bir də görürsən ki, depressiya düşürlər, bir də görürsən yaxşı olur. Ona görə anlamaq məncə lazımdır. O dostumuz, sizin də sevdiyiniz meyxana ifaçısı Pərviz Bülbülədir dostlar. Ay maşallah, bravo. Hoş gəlmişsən Pərviz. Hoş gəldin. Nətərisiz, sağ ol. Qəşəng. Salamlayıram, dostlar, sizə salamlayıram. Xoş gördük hər birinizi. Allah xeyir versin, çox qəşəngdir. Kefin necədir? Aparıcı qız. Hə, bəli, mən bugün aparıcıyam, amma əslində özümü sınadım. Zahur dedi ki, yox, get müğənliyə elə. Kefin necədir, Pərviz? Yaxşı olasın. Tapa bilmirik səni, qardaş. Tuta bilmirik səni, qardaş. Niyyətiniz düzdür, yəq. Niyə fırlardan qaçırsan belə? Yox, niyə elə ki, müəyyən işlər var, onları görürük. İnşallah yaxşı sürprizlərlə, yaxşı mahnılarla, yaxşı proyektlərlə istəyirik tamaşaçıların qarşısına çıxaq. Yəni, hər dəfə təkrar mahnılarla adam istəmir, ona görə biraz yayınıram efirlərdən. Elə bir bu dəqiqə klipə baxdıq. Çox gözəl. Əslində, mən demişəm ki, müğənniyə ifasılıqdan qabaq birincisi, Səs yox, aktrisalıq lazımdır. Yəni, fikir verirsiniz ki, müəyyən Avropada da, xaricdə, hər yerdə o dünya ulduzları belə o kinolara çəkilir, teatrlara çəkilir. Amma bizdə müğənnilər biraz səhnədə aktrisalıq eləyən kimi dillər yaxşıydı, öz bu adam kimi aparın. Amma başa sala bilmirsən ki, mən onu əslində sənə aktyor kimi təqdim eləməliyəm. Belə yəni. Bugün Pərviz buradadırsa, Zaur Kamal Pərvizlə deyişəcək. Meyxana demirəm, sözlə. Akşını da qatırıq. Nələr olacaq? Onsuz da biz əvvəldən elə Zahir Hüseynin o deyişmənin bəlasını yaşayırız. Bir də görürsünüz, elə bir yerə, məsəl üçün, gedirik ki, müəyyən yerlərdə oluruq. Mənim özümə deyirlər ki, o, baxdıq Zahirin verilişinə, Pərviz, yaxşı dedin onu. Cavabını verir. Deyəsən, belə eləyəsən. Mən fikirləşirəm ki, bir sənə zədə Zahir. Əslində, mənim o sözü deyib, rəğbət qazanmağıma sən kömək eləyirsən, sən şərait yaradırsan. Sən mənə o pası atmasın, mən o qolu vurmaram, tamaşaçının elə xoşuna gəlməz. Yəni, mən burada sən bəqdirsənə dəstək olmuşam. Əslində, mənim özümə yığdığım o kütlənin ki, rəğbətini qazanıram, orada sənə də zəhmətim var. Valla, mən yetimliyinirəm, mən də sizin üçün işləyirəm. Mən maraqlı, axmacalı, şən proqram aparmasam, kim bizə baxacaq? ARB artıq nömrə birdir, ARB öndədir, ARB sevilir, təbii ki, bax, belə gözəl verişlərin sayəsində. Qısa aramız var, bura möhtəşəmdir, ayrılmayın. Yeni mövzüm bir geç ağırdız bizi Beyaz zaur dedi gördüm Pərvizi O vaxt bunu inan tanış ettim sizi Gör həmin oğlan hara geldi çıxdı Gör həmin oğlan hara geldi çıxdı Ay can alan can hara geldi çıxdı Ay can alan can hara geldi çıxdı Zaur o vaxt istədi Türkanı bura Bax indi Türkan hara gəldi çıxdı Bax indi Türkan hara gəldi çıxdı Zəmanə dövran hara gəldi çıxdı Zəmanə dövran hara gəldi çıxdı We'll be right back.
həmişə fərqli olub sənətim Çünki öz xalqıma olubdu xidmətim Mənim həmişə fərqli olub sənətim Çünki bu millətimə olub xidmətim Çünki bu millətimə olub xidmətim Şükür yerdə qalmayıbdı zəhmətim Bax hara bağban ara gəldi çıxdı Bax hara bağban ara gəldi çıxdı Zəmanə dövran hara gəldi çıxdı Ay can alan can ara gəldi çıxdı Yumruğun gücü ilə izinə Dəmir yumruğun gücü ilə izinə Ali baş komandanın bir sözü ilə Bütün dünya gördü bunu gözü ilə Azərbaycan hara gəldi çıxdı Azərbaycan hara gəldi çıxdı Ay can alan can hara gəldi çıxdı Zəmanə dövran hara gəldi çıxdı Zəmanə dövran Bravo, bravo, Pərviz, təşəkkürlər, gözəl meyxanaya görə. Çoxdandır bu cürə ifaların, ümumiyyətlə meyxaların, meyxanaların ümumiyyətlə həsrətində olmuşuq. Çox sağ ol, mənim biraz öz xarakterimdə var, meyxana xarakterimdə də var. Mən istəmirəm çərçivə əsnasında biraz meyxana deyim, hansısa mövzuya köklənim. Ona görə ola bilər, indi nəsə demədim, nədənsə demədim. İndi gəldi də bir-iki bən. Hər şey də qəşəkdir. Amma gözəl dedim. Hamıdan da dedim. Əsas sənə sözünü dedim. Məhəmdən də dedim. Gecəmizi davam etdirək. Tempi heç də aşağı salmayaq. Gözəl bir duetlə Pərviz və Türkan dueti ilə gecəmiz davam edir. Ayrıbəyə baxın. Sona qədər. Bravo! Alqışlar! Təşəkkür edirik. Doğrudan da sizin bir yerdə gözəl nəğmələriniz tamaşaçılara da xoş olur. Və hər dəfə biz istəyirik ki, Türkan Pərviz, Türkan Pərviz efirdə olsun. Türkan gəlir, Pərviz isə gəlmir ki, gəlmir. Amma çox sağ olsun bizim efirlərə bir dəfə də olsun mənim yəni zəngimi yox, zəngimə yox deməyib. Zəng edən kimi, bəli, Pərviz sənin sözünü heç zaman yerə salmır yəni. Pərviz heç zaman sənin sözünü yerə salmır. Çox sağ olun. Hər zaman da gəlib. Və inanıram ki, yeni duetimiz olanda da elə burada Qulaq at, bizim koordinatorumuz deyir ki, sən onun dilini sən bilirsən, özündür, gələcək Allah var eləsin, zahar heç vaxt mənim sözümü yerə salmıyor Təbii ki, hər şey qarşılıqdır, onu sən özün qazanmışsan Yoxsa mən deyənən yerdə dəli deyiləm, səndən asılacağım yoxdur, sənə ehtiyacım yoxdur, nə də sənin mənə Yəni sən elə bir zəngimizə, elə bir sözümüzü Biz illərin dostuyuq, bir yerdə təbii ki, bir-birimizi gördük, gözümüzün önündə böyüdü Türkan, bayaq sən demişkən bu zirviyə gəlib çatdı. Onu deyən... Hə, o vaxtı Türkan, bu səhədi meyxana ilə dedim, özü güldü, mən o vaxtı zəngdim. Yalan deyir, elə şey olmuyor. Demişdim, mənim yanımda olmuşdur. Doğrudan. Allah haqqı. Nə demişdi? O zaman qonşu kanalların birindəydiniz və orada redaktorlar, məsələn, musiqi prodüsorları, müğənilərdən işləyən, çağıran onları dəvət edən. Həmin insan özü, yəni ki... Mən deməmişəm də, yoxsa mən deymişəm? Sən şərait yarat, mən danışım yavaş-yavaş. O vaxtı mən bunu zəng elədim. Qoy deyim sənə. Dedim, bəs bir dənə, bir nəfər. Türkan adında qızlarını oxuyuram. Sən aloyan elə. Şunan eləcəyəm. Desən aloyan elə. Sən aloyan elə. Doğrudan elə deyəmiş, hə? Apar oyana. Qurban olma Allah, zəmanə fırlanır, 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 sən apar oyana dediyin qız. İndi burada gəlir. Gəl, sən özü dəvət eləyir. Yəni, bu mənəsini çox sevindiricə. Həqiqətən bu günləri mən... Deyirlər, məsəl üçün, Türkan özlərə deyirlər, həmin Pərviz neynir, neynəmir. Xeyr, mən həmişə deyirəm ki, Pərviz birinci öz içsən edir, Türkan sən eləmir. Bu bir. Türkan ondan əgər gözəl istifadə edirsə, gözəl faydalanırsa, bu Pərvizi də sevindirici haldır. Və mən bu günləri fəxirlə, qürur hissindən oturub, yəni,
belə mənzərələri seyr eləyəndə o mənim özümə xoşdur. Ləzzət eləyir. O çox, yəni mən bayaq meyxanada iki bənd dedim, sonra bir dənə də baxarsan ona. Nəsə deyibi. Deyibi. Bu deyib, səsi sonra sabah. Bir dənə də zəhmətimdən dedim. Səsi sabah çıxır. Dostlar, mən keçim sponsor olaraq da məlumata təşəkkürümüzü sponsorlarımıza bildirək. Ay gözümün ışığı, gülüzlü Türkan kızım, atasının yaraşığı, muruzlu Türkan kızım. Ay gözümün ışığı, gülüzlü Türkan kızım, atasının yaraşığı, muruzlu Türkan kızım. Geçey geçey saçların tökülende yüzüne, görenler çok okşadır seni atanın özüne. Geçey geçey saçların tökülende yüzüne, görenler çok okşadır seni atanın özüne. Ay benim Türkan kızım, saçları ipek uzun, ömrüme bezek kızım. Ay benim Türkan kızım, saçları ipek uzun, ömrüme bezek kızım. Ay benim güzel atam, her şeyden önemlisin, her şeyden ezel atam. Sen başımın tacısın, ay benim güzel atam, her şeyden önemlisin, her şeyden ezel atam. Ailem için girmişem ben bu kadar eziyete, nece ki sen de dözmüsen bizim için her zillete. Ailem için girmişem ben bu kadar eziyete, nece ki sen de dözmüsen bizim için her zilletem. Ay benim güzel atam, keşke arzuma çatam, ömrüne ömür katam. Ay benim güzel atam, gelim dizinde yatam, et gemimi tam atam. Yoxdur saflıqdan əl çək kızım, ürək bulandırırlar çoxludur milçə kızım. Şov biznesdə dost yoxdur saflıqdan əl çək kızım, ürək bulandırırlar çoxludur milçə kızım. Yalandır nəfəsləri, yoxdur qıram səsləri, digər ki o şəxsləri tanıyırıq mələk kızım. Yalandır nəfəsləri, yoxdur qıram səsləri, digər ki o şəxsləri eləyirik mələk kızım. Ay mənim Türkan kızım, evimizə baxan kızım, sənə ata qurban kızım. Ay mənim Türkan kızım, hamımıza baxan kızım, sənə ata qurban kızım. Ay mənim Türkan kızım, hamıya baxan kızım, o neydi? Evimizə baxan, evimizə baxan, baxan kızım. Nəslimizə baxan kızım, hamımıza evimizə baxan kızım. Mikrofon hanı, verin mikrofon. Hanı gelsin üstüne, ağza. Necəsiz? Çok sağ güzeldim. Gel. Mükemmel. Hayırlı olsun möfsümümüz. Sağ ol. İnşallah bundan sonra hem de buradadır. Ters ters bakırdı. Olar. Eyb yok. Ne olur? Ha? Ne olur? O da benim bir balam. Ne ters değil ona baksın. Onu emiye hediye edibler. Bizim aktörümüz Çingiz. El arasında ona Çina deyirlər. Alqışlayaq. Çok sağ olun. Teşekkür ederim. Çok sağ ol. Türkan hanıma, Türkan hanıma. Ama Çingiz sözleri çok güzel. Bilmem kim yazdı. Teşekkür ederim. Özüm yazmışam. Axırdaki o sesi olmayanlar, onlar daha mükemmeldi. Mənim gəlir o sözlerin tez istifadə edin. Çok sağ olun. Neyse müzakirə eləmə kız. Hələ tezdir sənə. Mən Türkan hanıma teşekkür ederim. Studiyaya əziyyət çəkdi gəldi. Yazdıq mahnını, Rabil Səfərliyə də təşəkkür edirəm ki, bizə həmişə kömək eləyir. Çox sağ ol. Təşəkkür edirəm. Minnətdar. Siz indi həmişə gələcəksiniz belə. Görün, Pərviz nə deyəcək? Bəli, Pərviz. Aha, mənə bax. Gedib studiyaya bunlarla mahnı yazırsan, gəl mahnı oxuyaq. Əslində mən bir aydan çoxdur Pərvizə deyirəm, Pərvizin işləri. Yox, hey, bu, sən burada cəmaatın... Sən dava salıb getdin. Çingiz, qırğın saldın da çıxıb gedirsən.
Gəlir gözəl bir ifa, bu isə Pərvizdəndir. Çox sevilən bir gözəl ifası gecəmizə rəng qatır. ARB-də ən reytingli proqramda onlar bugün bizim studiyamızda qonaqdılar. Bravo, alqışlar. Pərviz, niyə? Tez-tez küsürsən, inciyirsən? Biraz da deyingən olmuşsan. Hələ yaşın nədir ki, 50 olmayıb, 60 olmayıb? Sən 56-dan, 60-dan olacaq. 60-də düşücək radara. Nəyi görüb həvəsdən düşürsən, nəyi görüb əsəbləşirsən? Əslində, mən bilirəm, düz eləmirəm, olmaz. Yəni, birbaşa o beynimə yer edmək istəyirəm ki, yəni, hər kəs, insan, hər iş, yəni, hər kəs yox, mən oturub insanları araşdırmıram, küsüm. Mən söz var edir, başqası ilə maraqlanana qədər özünlə maraqlan. Yəni, o barədə, işin barədə danışıram. Və razılaşıram ki, hər kəs mənim kimi düşünə bilməz və mən demirəm, elə böyük düşünürəm. Yəni, mən başqa bir iş rejimi istəyirəm, başqa bir şeylər istəyirəm. Alınmır da nəsə, amma yenə də bunlara rəhmət. Çünki burada tapa bilmirəm. Yəni, istədiyim o effektləri burada tapa bilmirəm. Başa düşürsən, məsələ nədir? Məsələ mənim heç kimdən küsməyim deyil. Sadəcə, mən bir şey deyim, indiki bütün mahnılar, bilirsiniz niyə bir-birinə bənziyir? Eynən o müəyyən qızlar eyni salona gedərlər, bəzənərlər, görərsən qırağdan, amma bir-birinə oxşayır. İndiki musiqisə mən aranjiman eləyən qardaşlardan çox xahiş edirəm. Çox rica edirəm onlardan. Yəni, bugünləri o, yəni, qınamayın, yəni, heç kim ona kəm baxmasın. YouTube trend, xeyr, elə hamımızın bazarı oradan başlayır. Yəni, bunu etiraf etmək lazım. Və orada da musiqi zövqü də oradan başlayır. Mən çox xahiş edirəm bütün aranjiman eləyən dostlardan ki, yəni... Oxşatmayın bir-birinə. Elə bir şəkildə fərqli eləyin ki, heç olmasa o nömrə yazarsan, maşın nömrəsi, bir dənə seriyanı deyiş, bu rəqəmi bura qoy, başqa bir şey oxşasın. Yəni, hamını eyni. Amma mən bir şey də deyim, adam həvəsdən düşür. Aranjmançıların çoxun da günahı yoxdur. Müğənnilərin özləri gedir, deyirlər ki, mənim məsəl üçün mahnımdır, Türkan xanımın oxuduğu mahnı kimi elə, məsələn, filan kəsin belə-belə-belə, aranjmançı nəyinə sonra da yetim pulunu alır. Mən elə bilirdim, sən xəstələnmisən ona görə, ulduzlu xəstəliyi. Yo, mən sənə o vaxt demişdim ki, mən ulduz deyirəm, mən ulduz istehsal edirəm. Bu söhbəti sənə ilə bağlamışdım. O ki, qaldı xəstələnməyə. Mən özüm də, mən xəstəyəm, valla neyin xəstəsiyəm, mən o yaradıcılığın, o nəsə gəlir mənə. Mən heç kimi başa sala bilmirəm ki, mənim yazdığım mahnı eynən aranjman eləyən ki, o kompüterdə qruba onları. Mən də beynimdə o format var. Biz onu heç kimi başa sala bilmirəm. Mən bəstəkar deyirəm, mən xanəndə deyiləm, bir şey deyiləm. Mən yaradıcı adamam. Yəni, mən, məsələn, Türkan yaradıcı deyil. Türkan sadəcə ifasıdır. Yəni, Türkan ifasını profesional şəkildə təqdim edə bilir. Amma biraz yaradıcı, Türkan yaradıcı adam olsaydı, görərdi insan niyə küsür. Bəriz, hara tez-tez uçmağı xoşlayırsan? Təyyarə ilə deyirəm. Ümumiyyətlə, təyyarəni xoşlamıram axır vaxtlar. Əvvəllər, haradasa 10 il bundan qabaq, eşidəndə harasa gedəcəm təyyarə ilə. Gecə sevindiyimdən yatamirdim ki, səhər samarədim. Amma indi eşidəndə harasa, məsəl üçün, valla o da uşaqlara görə adam gözünü yumur qalxır. Bilmirəm niyə, aerofobiya deyirlər, nə deyirlər, təzik deyirlər. Bilirəm, o sağ-salamatlıq olacaq, amma... Yəni, uçmağı xoşlamırsam? Yox. Uçmağa yox qanan. Uçurdumaqla ama var ama, yəni birdən meylün çəksə ham. Maşını... Maşını ısıtma. Səni maşınla da uçurlaram. Pərviz, bütün mahnıların gözəldir. Cəmaat da, xalq da, amaçları da istəyir ki, səni tez-tez efirdə görsün və sən də tez-tez efirlərə çıx, gəl. Səni milyonlarla sevənlər var. Onların gözünü yolda qoyma, qardaş. Yeni ifalarla. Yeni ifalarla, özü deyə. Yeni ifalar üçün yaxşı olar, inşallah düzələcək. Siz elə bilirsiniz ki, mahnı oxumaq, gecə yuxu gördün, səhər durdun, studiyaya getdin, elə deyil. İnsan zövqü havaya bağlı olan bir şeydir. Məsəl üçün, bir də görsən, dünənlər yağış yağır, kimi dindirirsən, deyirə, bir təhərəmə, hələ bir depresiyyəm. Hə, insan keyfi olmur. Yəni, bu hava ilə bağlı bir şeydir. Sən gələ bugün mahnı oxuyanda, təbiətin dəyişən vaxtı, yarpağın tökülən vaxtı, 120 ritimlə nə məsələ? Bəriz, iki şəxsin adını çəkəcəksəm, ümumiyyətlə bu sferada, xanım və bəylərdən ən xoşuva gələn müğənni, bəy. Müğənni deyəndə, mən imumi nəzərdə tutsansam, yəni mənim öz baxdığım, yəni o demək deyək ki, mənim öz kütləm var. Sevdiyim müğənni kimdir? Xanəndəyə o cürlə... Belə hamı yaxşı oxuyur. Estrada ifasılarından, məsələn, hansı bəylərdən kimi xoşdursan? Mirələm
Mir Eləmi bəyənirsən. Bə xanımlardan? Xumar Qədimova. Xumar Xumar Krasavçik. Xumar Qədimova nəsə bir duetiniz də. Krasavçik. Yox, mən Xumar xanıma, mən özüm efirdə demişəm. Eşitmişəm. Qulağım salıb ki, duet istəyirsən. Yox, özü mən oyunla söhbət eləyəndə mən həmişə demişəm ki, məsəl üçün uşaq vaxtı hamımızın lap beləyə pərəsiş elədiyimiz müğənnilər olur. Mən məsəl üçün Sezan Aksuya baxırdıq. Biz bir Xumar Qədimovanı. Xumar xanımda nə xoşluğa gəlir? Mən ümumiyyətlə heç kəsdə heç nəyi xoşuma gəlmir, heç nəyi çaşdırmır. Fərqlilik məsələsidir. O xanımın ifasında oxumağı. Yox, xanımın ifasında mahnını təqdim eləmə məsələsi var. Başa düşürsən, mən sənə deyərəm su gətir ver, başqa cür təqdim eləyərsən. Amma o xanım boş stəkanı suz elə təqdim eləyər ki, elə bilərsən su içirsən. Yəni o özündən məxsusluğu var. Mən o vaxt demişdim Xumar xanıma ki, mən istəyirəm bir dənə mahnı yazım. Və indi efirə baxanda yəqin özü də görər, əvvəla salamlayır Xumar xanımı. Mən demişdim, mən məsəl üçün istəyirəm bir dənə mahnı yazım, sözdə mənim olsun, musiqidə mənim olsun. Amma mən biraz egoistəm Xumar xanım, dedi niyə? Dedim, istəyirəm söz, musiqi mənim olsun, oxuyasız, ancaq maşında özüm qulaqasım ona. Özümə maraqlı gəlir ki, yəni mən bir adama əgər xoşum gəlsə oxumağından, mən də pərəsikarlıq eləsəm belə eləyərəm. Yəni özümə məxsusluq. Yəni mən söz musiqi özümüm olsun. Dedi sənə qurbandır. Yox, niyə ki, Xumar xan mənim olsun. Ahmaq sən gedib studiyada maşında qulaq asırsan. Nə olar ki? Ay cəmat, ay millət. Yox, bir dəqiqə, yəni mən sənə mahnı oxumaq istəyir. Amma mahnı heç yerdə mahnı oxumaq istəyir. Bir dəqiqə axırəcən qulaq as, cəmatın üstünə qaçma. Bir dəqiqə gör nə deyirəm. Deyirəm ki, söz musiqi mənim olsun, Xumar xanım oxusun. Bildim. Özümdə olsun, bir özüm qulaqsın, mən oxumayım. Sən qulaqsın, sən mənə nə deyirəm? Durmusan canım. Qardaş, o da yaxşı bir fikir deyil, qulaq as. Sən bil ki, vermişsən, Türkiyəyə necə aparır veriliş, özünə oturub qıraqdan baxırsın. Qulaq as, bir dəqiqə. Mən istəyirəm mənim mahnımı Xumar xanım oxusun, özümə xoş gəlir. Efirlərə də oxusun, niyə qoymursan ki, efirlərə? Mən də egoistəm də qoymuram, qısqanıram, hə, sonra. O mənada demirəm ki, qardaş, deyirəm ki, özümə maraqlı gələr ki, görəsən, Xumar xanım bilmirəm, öz öz müəyyən zövqü var. O demək deyək ki, Pərviz Ülvəyə bu günləri indi Türkiyənin hamı sevir. Xumar xanım mənə baxmaya da bilər, sevməyə də bilər və haqqı da var. Mənim ondan oxumağından xoşum gəlir. O məcbur deyil, mən sevməyəm. Sonuncu sual. Hansı hava xoşuma gəlir? Yay havası. Oyun havasından deyirəm. Hələ yay oyundur da başdan ayağa. Sən zanın hansı hava xoşuma gəlir? Simiyyətişən hamısı yaxşıdır. Eşitdiyimə görə Qoçəlini çox sevir. Sağ ol. Qoçəli havası. Ətirlər gəldi sizə dostlar. İDə Azərbaycan brendidir və gözəl ətirlərini bəylər üçün, xanımlar üçün biz hər dəfə təqdim edirik müğənnilərin və hər bir kəsin sevdiyi idi. Dostlar, həmin zaur bu mövsümdə çox maraqlı olacaq. Yenə də yekə burun müsabiqəsi başlayacaq. Yenə də şəkillərinizi göndərəcəksiniz yandan, arşıdan. Burunuzun görünüşü xoşunuza gəlmirsə, bizim həkimimiz onu həyata keçirəcək pulsuz filansız. Həkim kimdir? Bunu növbəti gündə bəyan edəcəyəm. Və dostlar, bir də nə olacaq bizdə? Check-up müayinə. Daha gedib pul töküb, özünüzü müayinə etdirməyəcəksiniz. Canlı efirdə təpədən dırnağa qədər akşin sənin birini yoxlayacağım. Nə problemin varsa, hamısını canlı efirə deyəcəyəm. İndi bilmirəm. Məsələn, Pərvizi müayinəyə salsam, biləcəyəm ki... Təpəmdə yox, dırnağımda bəlkə nəsə çıxdı. Yox, sən böyrəyində daşı tez-tez yığdın. O ağırdır. Sonra nələr olacaq? Bizdə həmişə bunu etmək istəmişik. Bu mövsümdən artıq edəcəyik canlı-canlı klip. Vüsal qardaşımı da buradan... Onu da sənə kim öyrətdi səhnənin arxasında? Yox, var bizdə bunlar. Bugün hazırlamışıq. Canlı klip. Görək necə olacaq, ona da tamaşa eləyəcəksiniz. Efirdə elə bil ki, canlı klipə tamaşa eləyəcəksiniz. Bütün bunların hamısı bir az sonra. Türkan, gəl oxu. Bəli.
Qabalar mahnı alanda, hansısa bir mahnını oxumaq istəyəndə Pərvizdən məsləhət alırdın Türkən, yoxsa? Tək mahnılarımda bir iki mahnım olub ki, onu Pərviz yazıb sözlərini, mahnının özünü də. Amma belə tək-təklərdə yox. Yox, yalan deməyim. Heç məsləhət də almasan Pərvizdə? Yəni, almamışam, özü də mənə deyir ki, niyə mənə məsləhət alın? Yox, yox, neynirsən, yox, neynirsən özdə, neynirsən, yox. Sadəcə olaraq, Pərviz özü də mənə deyir ki, mənə məsləhət elə falan. Amma biz bir-birimizi tapa bilmirik çox vaxtı. Ona görə biz məsləhətləşəmirik. Məsələ olaq, Pərviz dedi, gəl qonşuluqda ev al, biz tərəfə köz, sən də getdin. Valla, nə bilim, bilsiniz necədir, o bunun əhval ruhiyyəsinə, Pərvizin əhval ruhiyyəsindən asılıdır. Onun da əhvalının gözəl olan vaxtı hansısa elşənliyində olur və mən həmən vaxtda düşə bilməm. Türkan, hərdən deyirsən ki, bu sahəyə çox qalmaqalıdır, çox şeylərdən məni məhrum etdi, istəyimi edə bilmirəm bu sahədə. Bax, ailə qurmaq da sənin üçün biraz çətinləşib. Hər dəfə gələndə yaylığımız xardı var. Artıq heç o barədə danışmıram. Keçdi. Yox, o barədə danışmıram. Niyə? Çünki Allahın o qismətidir, mən ona qarışa bilmərəm. Və belə də daha yaxşıyam. İnşallah, qismət Allahdan. Amma mən bu sənətdə belə deyim. Yəni, qalma qal, ay, niyə belə oldu? Artıq mən onlara fikir vermirəm, o qalma qallara. Mənə atılan daşlar və yaxud da pisliklər. Heç birini gözümü yummuşam. Allahla və öz düz yolumda öz işimlə məşğulam. Ona görə deyirəm ki, hər kəs öz işimlə məşğul olsa daha gözəl olar. Mən öz işimlə məşğulam. Yəni, heç görməzdən gəlirəm və görmürəm də. İnanırsınız, kimsə gəlib mənə ətrafımda deyəndə ki, filan şey, bilirsiniz, filan kəs belə dedi və yaxud da bu şey paylaşdı. Deyirəm, inanırsınız, mənə maraqlı deyil. Çünki mən öz içimi o fəsadlarla doldurmaq istəmirəm. Və istəyirəm, beynim çox açıq və təmiz olsun ki, gözəl bir şeylər düşünüm, fikirləşim və yuxarıya da gözəl şeylər ötürüm ki, mənə gözəl şeylər qismət eləsin Allah. İndi isə Pərvizdən gözəl bir ifa gələcək və bir az sonra Türkanın mahnısına bir gözəl klip təqdim edəcəyik. Onu da baxın, hansı klipdir. İlk dəfə, ümumiyyətlə, bu rubrika bizdə olacaq. Həmin zaurda müğənnilərin mahnılarına klip olacaq canlı-canlı bu studiyada. Bu film idi, bu tamaşa idi. Neyin adı, Pərviz? Çox gözəl. Şok elədin bizi. Aa, klip çəkdi. Klip çəkdin, klip təqdim elədin. Bu təzə ifalarındandır. Bunu mən nəsə alim müəllimlə gördüm bu ifanı. Elə bir nəsə bir layihə kimi edə bilərdiniz nəsə, hə? Alim müəllim, ümumiyyətlə... Olardı, yəni, alim müəllim salamlar. Bir dəfə salamlar çatdırırıq buradan. Bu layihədə alim müəllim bizim xətimizi çox istəyir. Biz ona əmin deyirik, qərdəş oğul deyir bizə. Yəni, orada çox istəyir. Biz bir dəfə alim müəllimlə danışanda ki, biz məndə bir proje var. Bunu deyirdim, gördünüz, hiss elədim. Dedi ki, yaxşı, qardaş oğlu, bəs sabah 9-un yarısı görüşək. Əmin usulunda qulluğunda nə desən? Nə oldu? Dedim, onda əmin sabah 9-un yarısı bizim toyumuz var. Nələ onunla da qaldı? Türkanla. Dedi, mən axşam demirəm, səhər deyirəm 9-un yarısı. Sən də 9-un yarısı qalxansan, tövbə. Dedim, əmin, mənə incidmə səhər saat 8-də. Mən dedim, valla... Dedim, alim müəllim, siz dahi sənətkarsınız, mən saat 9-da sesim qalqmaz ora. Salamlayıram alim müəllim də buradan, Allah var eləsin. Biz onun muğamları ilə həmşə pərəsikarlıq eləmişik, həmşə sevmişik, izləmişik. Meyxanada ən çox bəyəndiyin kimdir, Pərviz? Bəlkə də adını deməyəcəksən. Meyxanada ən çox bəyəndiyin... Yəni, deyirsən ki, bu gözəl gedir. Sualı tam normal formatda ver. Mən özüm elə verirəm ki, elə verirəm ki... Sən maşallah bilirsən də. Aysa, qıdıqlayıram. Yəni, o meyxanada nəsə yenilik etdi və onun yolu düzgün yoldur, o ağıllıdır, o bilir nə inir, onun adı... Ümumiyyətlə, bütün meyxana deyənlər bilir nə inir. Yəni, əgər söhbət meyxana janrına gedirsə, mən bugün baxmayaraq meyxana demirəm, amma həmişə meyxananın, necə deyərlər, belə müdafiəsinə də varam. Mən meyxananın meyxana hesabına
daha çox tanınmışam, daha çox mənim bugünləri mən Türkanla nə qədər mahnı oxuyam, ya fərqi yox, hansı duet ortağımla nə qədər mahnı oxuyam, yenə çox yerdə, məsəl üçün, 5-dən 4 adam məni görəndə mənə meyxana şair kimi müraciət edir. Söhbət meyxanadan gedirsə... Nami Qaraçuxurludan söhbət etmək istəyirəm. Dostluğunuz var? Dostluğumuz yoxdur, salam mələkimiz var, birbirimizə hörmətimiz var, salamlayırıq da, əgər birdən efirə baxsa. Mehriban etmək istəyən nədir? Mehribansıqdan sizi uzaqlaşdıran nədir? Biz Namiqlə düşmən deyil, yaxı mehriban olmaq istəyək, yəni anlamıram. Sənə yəqin səhv informasiyalar verir. Necə? Yəni yaxınlığa görə ki, tam yaxınlığa. Nəsə bir oxşarlıq var mı Namiq Qaraçuxurlu, Pərviz Bülbülə? Oxşarlıq deyəndə eyni janrda da, bu necə oxşamalıdır da, başqa... Hərən deyirsəm ki, bu bilir neyinir. Nami Qaraçuxurlu. Əlbəttə bilir neyinir. Yaxşısını da... Yaxşısını da eləyir. Eləyir. Ümumiyyətlə, bilir ki, neyinir indi öz o karyerasını mı deyim, hansı mı pilləsini deyim, tutub saxlayıb. Yəni, başı dəqiq işləyir də öz sahəsində. Yəni, fikri sahəsindədir, sənətində. Bəli. Aydındır. Vaxtımız nə qədər qalır, dostlar? Klipi təqdim edəcəm, narahat olmayın, biraz sonra. Nə qədər vaxt qalır? Çox az vaxt qalır. Gəlişinizə görə minnətdaram. Çox sağ olun. Var ol, təşəkkür edirik. Biz də sənə çox sağ ol deyirik. Yenə hər şey, bütün zarafatlar bir yana. Sən bilirsən, biz sənin efirdə olanda deyirik, gülürük. Səmimi. Mən sənə həmişə uğurlar arzulayıram. ARB telekanalları, sizin rəhbərliyi başda olmaqla. Hər siz mənim xətrimi işdən əlavəm edeyim, necə deyim, xüsusi olaraq bir tək sənətçi kimi yox, insan kimi də, dost kimi də istəyirsiniz. Bu hamısı qarşılıqlıdır və mən sizə bugünləri hərdən məndirəmək, mən olmayanda da o Türkana göstərdiyiniz sayğı mənə üçün qürur vericidir, fəxir vericidir, sağ olun. Yəni, Türkanla mənə əgər bir yerdə tanınırsa, bugünləri Pərvizə görə yox, Türkanın özünə xüsusi bu rəqbət olunması mənə çox fəxir vericidir və mən Türkana da çox, mən uğurlar arzulayıram Türkana da, sənə də və bütün hər kəsə uğurlar arzulayıram. Mən həmişə deyirəm ki, Allah qarşı tərəfə o qədər ruzu versin, o qədər uğur versin ki, mən yadına düşməyim, mən də öz işlərimlə məşğul olum. Qəşək. Sağ olun, təşəkkür edirəm. Çox minnətdaram. Yeni mövsümdə uğurlu, xeyirli olsun. Keçən düşərli oldu bizə, siz idiniz elə. Bu ildə inşallah ki, düşərli olacaq və ARB bizim doğma kanalımızdır. Müdürəyyət başda olmaqla rəhbərlik. Bütün kollektivə uğurlar arzulayırıq və bağrımıza basırıq sizi. Sən bizim dostumuzsan. Mənim ayrıca bir, belə deyim, simpatiyam və sevgim var sənə. Təşəkkürümüzü sponsorlarımıza bildirək. Pərviz Bülbülə də getdi, Türkan da göndərdi, klipə görə geyimli geyinsin. Türkan, gəl artıq hazırsan, gəl. Tamaşaçılar, Türkanın bu klipinə tamaşa etmişsiniz. Gəlin, sizlər də gəlin. Bu hansı çizgi filmdəndir? Bu əslində, Blastnişka, bilmirəm, nəsə belə çizgi filmi var nağıllardakı. Əslində, qırmızı papaq kimi gedir bu. Bir də o ayaqqabısının bir tayı itir, ona da Fatıma, oxşuyor. Fatıma, Göyçək Fatıma. Bilmirəm, hə, qarma qarşıq bir şey. Biz başqa bir şey eləyəcəyik. Mən sənə demişəm, başa salmışam. Yəni, o cür eləyəcəyik, mən də çəkiləcəyəm sənin bu klipüvə. Sən ki, mənə belə qeyindirib çıxartmasam, bilirəm. Hazırıq, dostlar. Vüsal, hazırsan, qardaş. Başlayaq.
Ben seni öldüreceğim bir alma, alma. Yetti sultanlıktan ha kalma, kalma. Ahtarıp tapıp sonda tümşan, tümşan. Perdiz bülbül etişan olma, olma.